Azerbaijan, Ermenistan və Rusiyanın imzaladığı bəyanatla bağlı nələr deyə bilərsiniz? Well, first and I you know, I have to say this with with a great deal of emotion. Mən ilk öncə döyüşlərdə həyatlarını itirənlərin yaxınlarına başsağlığıımı çatdırıram. İnsanların müharibədə ölməsi fəcidir. Ümid edirəm ki, mənim hisslərim sizin izləyicilərinizə çatdırıla bilər. Mən bəyanatın yalnız Rusiya xarici işlər nazirliyinin versiyasını görmüşəm və onu gördüyüm anda ilk reaksiyam rahatlamaq oldu. Belə görünür ki, bu bəyanat həm Ermənistan, həm Azərbaycan arasında döyüşə son qoymağa və davamlı atəşkəsin olmasına imkan verəcək ki, sülh və sonda da barışıq olsun. Əgər bu razılaşma digərlərindən fərqli olaraq nəticə versə, biz bunun baş verdiyinə sevinməliyik. Razılıqda bir neçə məqam mənim diqqətimi çəkdi. Birincisi odur ki, razılıqda açıq bildirilərik ki, münaqişənin tərəfləri Azərbaycan və Ermənistandır. Məncə özünü dağlıq Qarabağ Respublikası adlandıran qurumun nümayəndələrinin prosesdə necə iştirak etdiyini başa düşmək vacibdir. Filimcə bu yerdəki vəziyyətin reallığının tanınmasıdır. İkinci isə PMT-nin qaçqınlar üzrə ali komissarlığının rolu oldu. Ali komissarlığa insanların dağlıq Qarabağ və ətrafındakı regiona dönmələrinə nəzarət etmək tapşırığı verilir. Mən hələ ki, qurumun veb saytında bununla bağlı məlumatın olub-olmadığına baxmamışam, amma bunun üçün mötəbər beynəlxalq təşkilatın dəvət olunması çox maraqlıdır. İngilist dilindəki yazı məhduddur və belə görünür ki, təkcə Azərbaycanlıların Dağlı Qarabağa və onun ətrafındakı işğal olunmuş ərazilərə dönmələrini deyil, həm də dilərgin düşən ermənlərin də Dağlı Qarabağa geri dönmələri nəzərdə tutulur. Üçüncü nəzərə çarpan məqam isə odur ki, oraya 1960-dan Daha çox Rusiyalı sülh məramlı yerləşdiriləcək. Sənəddə Dağlı Qara Bağlı əməsin arasındakı Laçın dəhlizində nəzarət etmək üçün FSB-nin sərhəd patrulçularının yerləşdiriləcəyinə istinad edilir. Bu razılığı əslində bunu razılıq aldandırmamalıyam, çünki hətta ruslar belə bunu bəyanat aldandırırlar, amma bunun kimi hər hansı razılığı həyata keçirməklə bağlı çətinliklər olur. Amma ən əsas şey öldürmələrə son qoymaqdır. Sonrakı mərhələ isə razılığın necə yerinə yetiriləcəyini və Azərbaycanla Ermənistan arasındakı uzunmüddətli münasibətlərin necə olacağını izləməkdir. Aziməşin, sizin də qeyd etdiyiniz və bəyanatda da bildirildiyi kimi, regiona 5 il müddətinə Rusiya sülh məramlarına yerləşdiriləcək və bu müddət yenilənə bilər. Siz bununla bağlı nə düşünürsünüz? Well, you know, Mən Clintonun münaqişənin həlli üzrə xüsusi nümayəndəsinin müavini olaraq çalışmışam. O zaman vəziyyət çox gərgin idi və Rusiya prosesdə birtərəfli rol oynamaq istəyirdi ki, Azərbaycan bunu istəmirdi. O zaman Minsk qrupu yaranmadan öncə belə bir fikir var idi ki, əgər regionda sülh məramlar olacaqsa, onlar təkcə bir qüdrətli dövlətin sülh məramları olmamalıdır. Bu prosesdə təkcə bir ölkə iştirak etməyəcəkdi və əlbəttə ki, neytrallığının olmaması və Ermənistana qarşı mövqeyi səbəbiylə bunu edən Rusiya olmayacaqdı. Bəlkə də indi vəziyyət dəyişib. 48 saat öncəyə qədər sosial mediada hər kəs Ermənistanı dəstəklədiyinə görə Rusiyaya hücum edirdi. İndi isə sülh məramlarının yerləşdiriləcəyinə dair bəyanat imzalandı. Bilirsiz, mən 2 il Bosniya və Hersekavinada işləmişəm və hərbi sülh məramlarının yerləşdirilməsinin nə dərəcədə çətin ola biləcəyini bilirəm. İki tərəf arasında neytral olmaq lazımdır. Sülh məramlı qüvvələrin missiyasının nə olduğu barədə açıq olmaq lazımdır və onlar kifayət qədər böyük bir qüvvə olmalıdır ki, hər şeyə çata bilsinlər. Buna silahlı qüvvələri ayırmaq, həm Dağlı Qarabağda qalan, həm də geri qaydan vətəndaşları qorumaq, humanitar dəhlizlərə nəzarət etmək daxildir. Bütün bunları isə belə böyük bir regionda sadəcə 2 min qoşunla etmək məncə yaxşı düşünülməmiş bir qərardır. Məncə ruslar əgər hələ anlamayıblarsa, çox tez bir zamanda anlayacaqlar ki, bu çox çətindir. Mənim Rusiyanın sülh məramələri ilə bağlı düşüncələrim nə olduğundan aslı olmayaraq bilmək lazımdır ki, onlar orada uzun müddət qalacaqlar. Bunu açıq-aydın anlamaq lazımdır. Bu bizim Bosniya və Hersekavina-da etdiyimiz bir səhv idi. Pis sülhü təmin etmək üçün oraya 50 min NATO qoşunu yerləşdirmişdiki və onların orada 1 il qalacağını güman edirdiki, amma nəticədə onlar orada demək olar ki 10 il qaldılar və bu çox stressli idi. Mən bəyanatı oxuduğumda mənə elə gəlir ki, rus sülhməramlarının işi çətin olacaq. Əlbəttə ki, yaxşı olardı ki, orada 3-cü tərəfin sülhməramları olsun, Rusiya və ya Türkiyənin deyil. Razılığın həyata keçirilməsi ilə bağlı mənə maraqlı gələn bir başqa məsələ Rusiya qoşunlarının Dağlıq Qarabağa necə daxil olacağıdır. Əgər Rusiya hərbi hava qüvvələri, təyyarələri və qoşunlarını Ermənistan torpağına gətirib oradan Dağlıq Qarabağa daxil olmağa çalışsa, bu Azərbaycan üçün problem olacaq, çünki bəyanatda suverenlik məsələsi açıq qeyd olunur. Amma bu mənim şəxsi fikrimdir, insanlar bununla razılaşmaya bilər as my own personal take on on that part people may not agree. Sizcə qərb liderləri atəşkəsənin Rusiyanın vasitəçiliyi ilə əldə olunmasına necə münasibət göstərirlər? Well, I, you know, look, everybody has had a had a hand you, uh, both individually. Bilirsiniz, hər kəs həm tək olaraq, həm də həmsədrlər olaraq xarici işlər nazirləri ilə görüşlər keçirərək atəşkəs əldə etməyə çalışıb, amma bu səylər heç bir nəticə verməyib. Məncə bu nöqtədə döyüşlərə son qoyan hər hansı razılıq müsbət haldı. Hesab edirəm ki, biz hazırda Rusiyanı tənqid edə bilmərik. 1994-cü ildə də onlar atəşkəs tətbiq etmişdi. 26 il sonra da eynisi baş verir. Dədim odur ki, əgər atəşkəs davamlı olsa, Rusiyanı bu təşəbbüsə görə tənqid etmək olmaz, çünki Minsk qrupunun belə bir imkanı var idi, amma onlar müvəffəq olmadı.